hər kəsdən xahişimiz budur ki, xəbərə keçmədən öncə videonu like edin və fikirlərinizi bizimlə bölüşün. Günlük ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş zingrovunu aktiv edin. Yaşayış yerini SMS icazə ilə icazə.gov.az portalında qeydiyyatdan keçməklə, xidməti vəsiqə və ya iş yeri barədə arayış əsasında tərk etmək sistemi ləğv olunur. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan Baku WS-ə verilən məlumatda deyilir. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu istisna olmaqla Respublikanın digər rayon və şəhərlərində və Naxçıvan Muxtar Respublikasında 4 may 2020-ci il saat 00:00-dan etibarən yaşayış yerini SMS icazə ilə icazə.gov.az portalında qeydiyyatdan keçməklə, xidməti vəsiqə və ya iş yeri barədə arayış əsasında tərk etmək sistemi ləğv olunur. Azərbaycanda bütün təhsil müəssisələrində tədris, təlim, tərbiyə prosesinin dayandırılması 31 may 2020-ci il tarixinədək uzadılıb. Baku WS xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargahın məlumatında deyilir. Azərbaycanda 4 maydan etibarən karantin rejimi yumşaldılacaq. Baku WS xəbər verir ki, Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu istisna olmaqla Respublikanın digər rayon və şəhərlərində və Naxçıvan Muxtar Respublikasında 4 may 2020-ci il saat 00:00-dan etibarən qeyd olunan ərazilərdə rayonlar və şəhərlər arası gediş-gəliş bərpa olunur. İctimai nəqliyyatla sərnişin daşıma xidməti isə istisna edilib. Növbəti mərhələdə sanitar-epidemioloji vəziyyətdən asılı olaraq mövcud məhdudiyyətlərdən daha bir qisminin aradan qaldırılması ilə bağlı qərar veriləcəkdir. Qeyd edək ki, COVID-19 virusu ilə bağlı ölkədəki sanitar-epidemioloji vəziyyət mütəmadi təhlil edilərək müvafiq qaydalar tətbiq olunur. Bu səbəbdən COVID-19 virusuna yoluxma dinamikası və xəstəliklə bağlı ölkədəki vəziyyət zərurət yaradarsa, xüsusi karantin rejiminin yenidən sərtləşdirilməsi mümkündür. Pandemiya dövründə ölkə ərazisində müvafiq strukturların, habelə ticarət və xidmət sahələrinin fəaliyyəti Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən təqdim olunan zəruri sosial davranış və sanitar-epidemioloji qaydalara uyğun həyata keçirilməlidir. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan Baku WS-ə bildirilib. Qərargah bir daha hamının şəxsi gigiyena, eləcə də tibbi profilaktik qaydalara əməl etməyə yalnız zəruri hallarda evdən çıxmağı, ictimai yerlərdə digər şəxslərlə minimum kontaktda olmağı, dövlət tərəfindən həyata keçirilən tədbirlərə yaxından dəstək göstərməyə operativ qərargahın tələb və tövsiyələrinə əməl etməyə çağırır. Növbəti mərhələdə sanitar-epidemioloji vəziyyətdən asılı olaraq mövcud məhdudiyyətlərdən daha bir qisminin aradan qaldırılması ilə bağlı qərar veriləcək. COVID-19 virusu ilə bağlı ölkədəki sanitar-epidemioloji vəziyyət mütəmadi təhlil edilərək müvafiq qaydalar tətbiq olunur. Bu səbəbdən COVID-19 virusuna yoluxma dinamikası və xəstəliklə bağlı ölkədəki vəziyyət zərurət yaradarsa, xüsusi karantin rejiminin yenidən sərtləşdirilməsi mümkündür. Yeni növ koronavirus infeksiyası ilə bağlı Azərbaycandakı mövcud sanitar-epidemioloji vəziyyət digər dövlətlərdə tətbiq olunan preventiv tədbirlər, eləcə də Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələri təhlil edilərək xüsusi karantin rejiminin müddəti 31 may 2020-ci il saat 00:00-dək uzadılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Baku WS-ə verilən xəbərə görə bununla əlaqədar Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə 4 may 2020-ci il saat 00:00-dan etibarən dövlət qurumlarının işçilərinin fəaliyyəti müəyyən olunmuş sayda bərpa olunur. Dost mərkəzləri xidmət göstərdikləri ərazilər üzrə ünvanlı dövlət sosial yardımı və sosial sahə üzrə bank kartlarının təqdim olunması istiqamətlərində fəaliyyətini bərpa edir. Xüsusi karantin rejimi dövründə fəaliyyətinə məhdudiyyət tətbiq olunan müxtəlif sahələrdə digər sahibkarlıq subyektlərinə işlik və xidmətlər təqdim edən hüquqi və fiziki şəxslərin fəaliyyəti bərpa edilir. Bütün sahələr üzrə fərdi ticarət obyektlərinin fəaliyyəti bərpa olunur. Bərbərxanalar, gözəllik salonları və kosmetik xidmətlər üzrə fəaliyyət bərpa olunur.
Azərbaycanda restoran, kafe və çay evlərində müştərilərə yerində xidmətlər bərpa olunur. Bakı WS xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu istisna olmaqla Respublikanın digər rayon və şəhərlərində və Naxçıvan Muxtar Respublikasında 4 may 2020-ci il saat 00:00-dan etibarən restoran, kafe və çay evlərində müştərilərə yerində xidmətlər bərpa olunur. Sosial şəbəkələrdə, eləcə də bəzi kütləvi informasiya vasitələrində Bakı Metropoliteni gəzici tərəfindən Metropolitenin fəaliyyətini mayın 11-dən etibarən bərpa edəcəyinə dair məlumatlar paylaşılıb. Bakı WS xəbər verir ki, məlumatın nə dərəcədə doğru olub-olmadığını aydınlaşdırmaq məqsədi ilə UFAZ-ın əməkdaşı Bakı Metropoliteni gəzicinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədovla əlaqə saxlayıb. Mətbuat katibinin sözlərinə görə metronun fəaliyyətinin bərpası ilə bağlı Bakı Metropoliteni gəzici tərəfindən heç bir məlumat yayılmayıb. Bəxtiyar Məmmədov onu da əlavə edib ki, metropolitendə texniki və texnoloji proseslərin tənzimlənməsinə nəzarət davam etdirilir. Mövcud vəziyyətlə əlaqədar Nazirlər Kabinetinin müvafiq qərarına əsasən metropolitenin fəaliyyəti dayansa da texniki cəhətdən qatarların hazır vəziyyətdə olmasına nəzarət edilir. Metropoliten əməkdaşlarının fəaliyyəti vətəndaşları çaşdırmasın, metro infrastrukturunun saz və hərəkətə hazır vəziyyətdə saxlanılması üçün mütəmadi tədbirlər görülür. Məlum olduğu kimi, koronavirus infeksiyasının Azərbaycan Respublikasının ərazisində yarada biləcəyi təhlükənin qarşısının alınması üçün xüsusi karantin rejimi tətbiq edilmişdi. Ölkə rəhbərliyi tərəfindən bu istiqamətdə həyata keçirilən təxirəsalınmaz tədbirlər çərçivəsində müddətli həqiqi hərbi xidmətə çağırılan gəncləri, sağlamlığı ilə bağlı mümkün risklərə yol verilməməsi məqsədi ilə 2020-ci ilin aprel çağırışının müddəti may ayının 31-nədək uzadılıb. Bu barədə Bakı WS-ə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən məlumat verilib. Prezident İlham Əliyevin imzaladığı sərəncama uyğun olaraq 2002-ci ildə doğulmuş və 2020-ci il aprelin 30-una dək 18 yaşı tamam olmuşdur. Habelə 1985-2001-ci illərdə doğulmuş yaşı 35-ədək olan Azərbaycan Respublikasının silahlı qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmişdir. Müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikası vətəndaşları səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti tərəfindən 2020-ci il mayın 31-nədə müddətli həqiqi hərbi xidmətə yola salınacaqlar. Azərbaycan Respublikasında 2020-ci ilin may ayında müddətli həqiqi hərbi xidmətə göndəriləcək çağırışlılar, silahlı qüvvələr üzrə xidmət yerlərinə təyinatla bağlı tərəfindən aprelin 22-sində SMS vasitəsilə məlumatlandırılıblar. 1 may 2020-ci il tarixdən etibarən çağırışlıların müəyyən edilmiş qrafik əsasında xidmət yerlərinə göndərilməsinə başlanılıb. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti çağırışçıları nizam intizamlı olmağa çağırır və hərbi xidmətlərində uğurlar arzulayır. Kamran Əliyev Azərbaycan Respublikasının baş prokuroru təyin edilib. Bakı WS-in məlumatına görə bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Kamran Əliyev Baş Prokurorun müavini Azərbaycan Respublikasının Baş Prokuroru yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin rəisi vəzifəsindən azad edilib. Avropa ölkələrində uşaqlar arasında yayılan Kawasaki virusunun koronavirusun tərkib hissəsi olması məsələsi araşdırılır. Bakı WS xəbər verir ki, bunu Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Handi Harmancı keçirdiyi onlayn brifingdə çıxışı zamanı deyib. Handi Harmancı qeyd edib ki, COVID-19 ən az uşaqlara təsir edir. Ölüm faktları olsa da bu çox az saydadır. Valideynlərə buradan üzümü tutub deyərdim ki, koronavirus uşaqlar üçün yüksək risk deyil. Kawasaki barədə isə hələlik dəqiqləşən bir fakt yoxdur.